Əziz izləyicilər, Sədrət Ticaret Mərkəzi Şirniyyat Bazarı sıra 6-7 arası korpus 2 mağaza 70 saylı mağazdayıq. Toy nişan mallarının toptan və pərakəndə satışı. Bu WhatsApp nömrəsindən, yəni çəkdiyim videodan indi ola bilər də qaranlıq nəsə qala bilər. Bu WhatsApp-a ata bilərsiz, psixoloji təlif ata bilərsiz. 35 manatdır. 35 manat. Hansı? Bu isə 35 manat. Bəli. Nə qədər adı? Qənd, kəllə qənd nabatdası. Xınayaqda istifadə olunur da səhvim olunur. Toyda gelir. Toy, nişan, mərasimlərində xınayaqda istifadə olunur bunlardan. Bunlar neçədir? Onlar 35 manatdır. Tərkibin, bunlar nə qənd deyilsin? Bəli, kəllə qənd nabatdası. Nəsə məlumat verə bilərsən, yəni məhsullar üçün? Yəni? Təzədir, yeni qaşlarla bəzədilir, bahalı qaşlarla. Bu qaşlarla, bahalı qaşlarla bəzədilmişdir. 35 manatdır qiyməti. Sıra axıqa kimi 35 manat yoxsa değişir? Bunlar 25-dir. 25 manat. Bəs bu, hani? Bu xına dəstidir. Bunlar 20 manatdır. İçərisində 31 dənə. Bəs bunlar? Bunlar qızıl qabıdır. İçərisində qayçı dəstindən 15 manat. Arenda etdi. Necə deyirlər? Bunlar satış üçün. Hamısı satış üçün. Bunlar satış üçün. Mən 15 manat bunlar. Hamısı 15 manat. Sportlar 20 manatdır. Xanım izləyicilərindən biri xahiş eləmişdi. Xanım izləyicilərindən biri Sədrət Ticaret Mərkəzindən gəlib belə çəkməyimi xahiş eləmişdi. Mən də yəni yerə salmadım onu çək istəyim. Düzdür, izləyicinin adı yadımdan çıxdı, amma yenə də mənim izləyicilərimdən biri idi. Sağ olsun, yəni 10 sayısı da gəldi izləyicilərimdən çıxdı. Bunlar nişan üçün. 20 manatdır bunlar, düzdür, yəni üzük qalı. Bu başqa cürdür. Qızılı və gümüşü variantları var. Gözəl, gözələr işte. Bunlar eyni qiymətdə. Bunlar eyni qiymətdə. Onu da keçək belə. Bunlar. Bunlar xına dəstidir. İçərisində 31 dənədir. 31 dənə keçək. 25 manatlıq mallardır. Bunların hansındasa indirim olur mənim? Olur. Yəni, hansında indirim olsa o da deyərsən. Mallarda indirim var. Məhsullarda. Bəs bunların qiymətdən... 25 manatlıq. Bunların hamısı 25 manatlıq istəyirsinizlər. Xanım izləyicilər sözsüz indi qiymətini soruşmasın deyə ondan ötürü deyirəm. Yəni soruşsa da xoşdur, yəni cavab verəcəm olsun. Kanalın rəylərin, yəni gündəlik, yəni 24 saat içərisində yəni rəylərə baxır. Nəzarətdə saxlayıram, cavablandır. Bunlar da hərflərdir. Bunlar hərf səbətlərdir. Neçə bir hərf? Onlar 20 manatdır. Bütün hərflər var burada mı? Bəli, bəli. Hamısı var, sərgəli formada yığılır. Super bəzənmiş qəndlər, 3 modeldir. Gördüyünüz, bunlar 60 manatdır. Bu 60 manatdır? Bəli. 3 modeldir, süper bəzənmiş. Bu da daha güzgüdür. Bu da güzgü dəstidir. Güzgü dəsti neçədir? Güzgü dəsti. Bu modellər 20 manatdır. 20 manatdır. Siz sonra işte. Yuxarıda da bu formada var, bu formada. Axıra kimi gedir sıra. Güzgü dəsti, bu da 25. Bəs bunlar neçədir? Bu finallar 55 manatdır. Bunlar 45 manata. Bunlar 25 manata. Hatırladım ki, əziz izləyicilər, Sədrət Ticaret Mərkəzi Şirniyyat Bazarı sıra 6-7 arası korpus 2 70 saylı mağazdayıq. Bunlar qiymət neçə deməli? Bəli, gəlin, növbəyəcək. 25. 25. Bunlar 18 manat. Bu 25 manat. Sizdə onda kira verilmir, nə isim məsul? Səbətlər kirayə verilmiş. Hansı? Burada deyil mi? Göstərəm. Hə, göstərərsən. Bunlar da sizdə çəkdir. Bunlar da 25 manat. Standart ölmə. 25 manata normaldır. Yəni, qiymətlər qalxan müddət. Bəs bunlar? Bunlar 55 manat. Bunun ondan fərqi nədir?
Kaşlarında parçası fərqlidir. İşlənmiş materiallar çoxdur. Kaşlar bahalı. Özünüz işləmişsiniz, məhsul alamışsınız? Yoxsa özümüz işlədiyimizdə var, aldığımız da var. Xeyr, az bir kere. O səbətlər 15 manat, atlas parçayla. Məxmər parçayla olanlar 18 manat olur. Bunlar da eyni qiymətdir. Bu parçalar 10 manatdır. Hə, başqadaşlar, yuxarıdakılar necədir? Yuxarıdakılar 15-ə, 18-ə, 20-yə ölçülərindən asılı olaraq. Bir-birinden güzel dəstələr var burada. Bunlar neçə ilə ağlar? Onlar 20 manat, daha gəlmə. Bəs bu? Onlar 22 manat, xana dəstələr. Şimdi ben bir dəstələr, 55 manatlıq modeldir. Bunlar neçə ilə? Bunlar 20 manat. 2 manatlar 25 manat. Bu modeller 55'dir. Bu təzə gələn xanalardır. Ha, bu da eyni qiymətdəndir. Bunlar təzə gələn xanalardır, 40 manat. Qabın içərisindədir. Bu modeller 40 manatdır. Kim üzədirsə, çox gözəlləşmiş var. Ha, bu modeller 40 manatdır. Hamısı qıtsa? Yox, bunlar bu üçün 40 manatlar üçün. Bahalı qaşlarla olan 55'dir. Bu qəndlər 35 manatdan başlayan qiymətlərlə. Şuşada olanlar 35 manat. İndi kimsə qiymətini soruşsa, indi qiymətini bilməsə, bu şəklini skrinç təliyib, bu WhatsApp nömrəsini ata bilər. Bu WhatsApp nömrəsini ata bilər. Aktiv. Ola bilər deyin, indi qiymətini eşitməyərsiniz. Ola bilər. Bu çəkirəm istərsin. Burada da, bunlar neçədir? Sıxıntı ilə məxmər parçayla olan şirniyyat səbətləri 30 manatdır. Məxmər parçadan mı? Bu da hərifdir. Hərifin bir dənəsi neçə olur? Hərflər 20 manat. Neçədir? Qotla olan səbətimiz 25 manatdır. Məxmər parçayla. Güzgü, güzgü qabı ilə dəst bir yerdə 150 manatdır. Qızılı güzgü. Qızılı güzgü? Bayramda istifadə olunan, toy nişan mərasimlərində istifadə olunan şirniyyat qabları. Başqa nə yer? Təkcə şirniyyat. Sərəz üçün olanlar da var. Gözəl, gözəl işte. Tuta formasında, ağız üçün formada. Müxtəlif qiymətlərdir. 25 manatdır bunlar. Bunlar 25 manatdır. Üzəri şüşəyində olanlar var orada. Bunlar 30 manatdır. Bunlar da 20 manatdır. Bunlar da hər əsə alır. İhtiyac yoxdur, sanma istəyir. Bunlar neçə bir gözəl bəzəni? Bunlar 20 manat lampalar. Şüşə dəsti ilə bir yer. Bunlar 25 manata. Bunlar 45 manata. Super bəzəlmiş lampalar. Sadələr isə 15 manat. Bunlar nədir? Bunlar bel bağlı. Neçə olur? 3 manatdan 30 manata qədər qiymətli olur. Bəs bunlar? Konfet qabları, paçqası 8 manat, 9 manat, 10 manat olan modellərdir. Bir paçqada nəsə alır? 50 ədəd. Bunlar da 12 ədəd. Qiyməti 10 manat, 11 manat, bunlar 7 manatdır, dəmirlər 12 manatdır.
özünü bəzəmək üçün olan 7 manatdır şüşələr. Dəstə daxildə 12 ədəd. Bəs bu güllər, gözəl güllər, güllər. Güllər 10 manat. Toylarda istifadə olunan güllər. Bəli, şanda, xınada, toyda əl gülləri. Yətdə qalan. Neçədir? Konfet paylamaq üçün 20 manat. Bəs bir? Şirniyyət qabları 14 manat. Bütün şirniyyət qabları, şəkər, burad, paklava, hamısı 14 manat. Bu da olur. Bu komplet konfet qabıdır. İçərisindəki qablarla bir yerdə 20 manat. Güllər bir-birindən gözəldir, bunlar kredit, xadəndən güllər. Hamısı standart 10 manatdır, yox, aşağı yerisə də yoxdur. Hamısı standart. Marketdə 15 manatda satılır. Bu da Çəkdi. Bu şamdan neçədir? Şamdan 50 dənəsi 2 manat. Varsa 12 dənə bəzənmiş 5 manat. Neydən tüt? Şamdır bu da, bir də şamdır. Tamam, baxdım, sonra. Xanımın istəyən yerinə getirdim, gəldim, çəkdim. Heç bir şey. Paylaşsam inşallah kanalımda.